Canlı yayımda bunları bax, Diktator TV və bax, bunları yapışdırıq səfirliyin qabanda və gedirik daşı Rus səfirliyin qarşısında. Oradan da əsas bizim bugün Rus səfirliyin. Gəlin, hoş gəlmişsiniz səfirliyin. Bugün bilirsiniz ki, dəyərli mətənir, İsveçrənin Cenevrə şəhərində böyük bir görüş olacaq. Bu aksiyona görədir ki, Azərbaycanın polisinə etiraz edirik. Polislər Azərbaycanda insanları vəhşicəsinə döyür, işgəncə edir. Və bu aksiya əsas polislərə görədir ki, bax, Tovuzda bir nəfəri döyərək öldürdülər. Sonra aksiya çıxanları polislər işgəncə edir. Sonra Moskvada 2 nəfər Azərbaycanlımızı güllələyib öldürüblər. Yəni, soyqırım gedir Azərbaycana qarşı və baxın, bu tualetlərin üzrünə yapışan Difamilia Diktator məhz səfirlik qarşısına yapışdırılıb. Ondan sonra da Rusiya səfirliyin qarşısına gedirik. Bəli. Axsaqqallarla Peykanlı gəlmişdi, qədər ziyarətə gəlmişik. Deməli, əlsən vətənlərim. Giriblər yenə viza satırlar müəllimlər. Bəli. Viza satırsınız. Bax. Gəşək, bura yapışdırırıq. Hədiyə gətirmişik sizə, hədiyə. Yapışdırırıq bura səfirliyin qarşısına Difamilia Diktator. Azərbaycan polisinə etiraz olaraq. Miradi bəy də yapışdırır bunu bura. Miradi bəy də yapışdırdı. Biz də hardan yapışdıraq? Miradi bəy də bunu bura yapışdırır. Bu mənim prezident aparatının qarşısında döyməkləri idi. Malaf bəy də yapışdırır. Və qapının, bax, düz qapının yanında. Azərbaycan səfirliyi. Yağlı, yağlı yapışdırır. Bəli, baxın. Görürsünüz. Manat bəy, zəhmət olmasa. Bu şəkildə görürsünüz də bu. Sırf polisə etiraz. Polisə etiraz. Polisə etiraz. Yəqin ki, işçilər gəlib bunu görəcəkdir. Difamilia Diktator. Ay, ay Peykanlı, haradasınız? Alma desəm çıxarsan, armut desəm çıxarsan. Gedirik Rus səfirliyin qarşısına. İndi gedirik. Gedirik Rus səfirliyin qarşısına. Yox, canlı yayım özümü üçün çəkirəm, sonra paylaşım. Gedirik indi Rus səfirliyin qarşısına, əzizən vətənlərim. Saat 2-dən 4-ə qədər, 2-dən 3-ə qədər Rus səfirliyin qarşısında aksiyamız olacaq. Və yeganə ilk aksiyadır ki, İmperiyaya qarşı Rus səfirliyin qarşısında aksiya təşkil olunur və onun təşkilatçısı Vidadi bəy və mənəm. İnşallah ki, izləyin, bizimlə qalın. Sağ olun.